Bugün müəllimlər günüdür və mən başda dinin açarı olan Həzrəti Əli əleyhissalam o müəllimlərin hamısının başı və gözü olub. Çünki həm elmin, həm dinin dirəyi olub. İnsanlığın da, ruhun da, mənəviyyatın da bir elm olaraq açarını o öyrədibdir, o veribdir bütün müəllimlərə də. O mənada başda Həzrət Əli əleyhissalam olmaqla bütün müəllimlərimizin, hətta bizə bir kəlam, bir söz öyrədən, bəlkə ixtisası müəllim olmasa belə, həyat müəllimliyi eləyən insanların da müəllimlər gününü qutlayıram. Heydər Əliyev çox gözəl deyirdi ki, mən dünyada müəllim adından şərəfli peşə tanımıram. Müəllim olmaq gerçəkdən də çox şərəfli peşədir. Çünki təkcə elm öyrətmir, həm də insanın helmini inkişaf etdirir. İnsanın mənəviyyatına, dünya görüşünə, ruhuna, duyğularına toxunursan müəllim olmaqla. Mən bütün müəllimlərimi hamısını təbrik edirəm. Həyatda olmayanlara Allahdan rəhmət diləyirəm. Nə yaxşı ki, müəllimlər var. Qoy dünyada hər şeyin əvəzi çıxsın. Qoy robotika, rəqəmsal dünya hər şeyi əvəz eləsin, amma müəllim nəfəsinə dəyməyin, amandır. Müəllim bu dünyanın əşrəfidir. Çox gözəldir. Gerçəkdən müəllim olanlar və bugün bütün müəllimlərə arzu edirəm ki, o müəllim ləyaqətini, o müəllim adının ağırlığını qoruyub, saxlayaraq elə müəllim ədası ilə yaşayıb, müəllim ədası ilə ölmək nəsib olsun. Çünki müəllim ağırlığı o qədər gözəldir ki, ona ləkə dəyəndə onu təmizləmək olmur. Gününüz mübarək, əziz müəllimlər.